tövbe etse yine devam edecek. Buyurun, iyi günler. Ben de bizi izleyen her bir kesi, bütün televizyon tamaşaçılarını, değerli ekspertlerimizi, layihe rehberimizi, burada müraciətçilərimiz var, her bir kesi salamlayıram. Ve qeyd edim ki, mövzumuz xəyanətdir, mənə yad olan bir mövzudur. Ama ben de bu xəyanətə münasibətimi bildirməliyəm. Mən hardasa hazır sizin fikirlərinizle razıyam. Əslində elə xəyanətlər var ki, onu keçmək olar. Zaman vermek, insanlara zaman tanımaq lazımdır ki, belki de o xəyanət deyil. Yani baxıb biz ona xəyanət deyə bilərik, belki de o xəyanət deyil. Yani biz onu tez qərar verməməliyik də, bəli. Adını. Və bir şey də qeyd edim ki, artıq 4-cü aydır ki, verilişimiz efirdədir. Azərbaycanın, nəinki Azərbaycanın ölkə hüdudlarından kənarda da verilişimiz izlənilir və nəticələr də var. Birazdan təbii ki, Hacı Savalan müəllim qeyd edəcək nəticələri. Mən də ekran qarşısında bizi izləyən tamaşaçıları salamlayıram. Bugünkü mövzumuza uyğun mən deyim ki, biz Yağım müəllimlə sadə bir kətdə yaşayırıq. Heç mən bir nə xəyanətlə deyəcəyə rastlaşmamışam. Çox saf insanlar yaşayır o kətlərdə. Ola bilsin ki, müəyyən insanlar var ki, mən xəyanət deyəndə ilk öncə Qarabağı, Ermənistanı nəzərdə tuturam ki, bizə xəyanəti o elədi. Xəyanət elə olmalıdı. Amma vətəndaşlar arasında Könül xanım da səhərdən deyir, yəni ki, insan islah olunandır. İnsan bir ictimai bir varlıqdır. Bunu hər hansı istiqamətə yönləndirə bilsin, onu dəyişə bilərsən. Yəni, bu insanları hər hansı bir vaxt dəyişdirmək olar. Yəni də qeyd edirəm, bir damzilli bir vedrə suyu dəyişə bilər, rəngin dəyişə bilər. Bu baxımdan insanları düzgün istiqamətləndirsək biz, hər hansı bir xaini, vətən xainin milli qəhrəmana çevirmək olar. Mən belə düşünürəm. Yəni ki, tənbihin böyük rolu var. Bilirsiniz, hacı, səsləndi bayaqları dəyərli ziyalımız, axsaqalımız səsləndirdi. Xəyanət ittihamı özü özlüyündə ağır ittihamdır. Bugünkü gündə çox təəssüf vəkil olaraq, bax, təkcə ailə məişət münasibətlərində çox təəssüflə qeyd etmək istəyirəm ki, bəzi hallarda rastlaşırıq ki, biz yəni, nigahını pozdurmaq istəyən iki şəxs bu və digər şəkildə mötəbər sübutla müşahidə olunmasa belə digərini xəyanətdə ittiham edir. Ən azından 130. Birincisi, bu etikanı formalaşdırmaq lazımdır. Məhkəmə müstəvisində nigah pozulsa belə ailənin mətbəxini, ailənin sirrini məhkəmə müstəvisində gətirmək lazım deyil. Əlbəttə. Bugünkü gündə çox təəssüf ki, bu, bilirsiniz, artıq çox adiləşməyə doğru gedir. Kimsə götürür efir qarşısında izləyən tamaşaçılardan, dəyərli ekspertlərdən, sizdən üzr istəyirəm. Yəni, kimsə götürür həyat yoldaşını, bunu qeyd etmədim, kameraya çəkir. Yəni, bilirsiniz, bu əvvəllər, siz məndən yaşda böyüklər, daha yaxşı bilir. Əvvəllər bu, böyük bir fəlakətə səbəb olardı. Həmin adamı, yəni, belə deyək də, elə ictimai rəylə cəzalandırardı. Bəli. Qoymazdılar bu iş heç geçsin hüquq müstəvisində. Əslində belə deyək. Ailədən kənara çıxmazdı o söhbət. Əslində belə deyək də. Yəni, bir vəkil olaraq, bir vəkil olaraq. İndi düşmüşük ki, ictimai nəzarət. Amma qabaqlar, çox öncələrdən danışıram, həcək. Daha çox idi ictimai nəzarət, ictimai qınaq, kim nə deyər. Yəni, həqiqətən o kim nə deyər sözünün böyük bir, necə deyim, həcmi var idi, zəhmi var idi, o kim nə deyər sözündən, el obada. Yəni, mən çox istərdim ki, sizin sözünüzə qüvvət verim, hacım. Buyurun. Söhbət nədən gəlir? Söhbət ondan gəlir. Məsələn, çünki kiçik bir kənddə böyümüş uşaqlar, biz hamımız əyalətlərdə böyümüş, xüsusilə əyalət kəndlərində böyümüş. Cavan oğlan özünü böyük bir megapolisə düşəndən sonra, məsələn Bakıya düşəndən sonra kənddə özünü bir başqa cür aparır. O heç vaxt bilir ki, bunun cədd diaqrabasını, bunun nəslini, kökünü tanıyanlar var. O heç vaxt addımını qırağa qoymur. İctimai qınaq. Bəli, bəli. Tanıyırlar bir-birini. Bəli, bəli. Lakin o, həmin o kiçin kənddən ayrılıb, minir avtobusa, təyyarəyə, belə deyək, qatara gəlir, böyük bir megapolisə düşür. Burada artıq o insan dəyişilir. O artıq özünü sərbəst hiss eləyir və bilir, ictimai qınaq artıq burada yoxdur. Yəni, bunu tanıyanlar yoxdur. Əslini, kökünü tanıyanlar yoxdur. Özünü qeyri-adi aparır. Və istədiyi formada təqdim edir. Bəli, istədiyi formada.
Artık yani büyük megapolislerde, hususuyla Bakı kimi bir yerde, yaxud New York, Moskva kimi bir yerde, o bizim kendilerde hayanat saydığımız şeylerin hamısı elə bir genç bunun daxilinde vardı, geldi, çıxdı burada üstüne. Bəli. Və bunun özünde... Aslında yani o insanın zatı değil, o gelir göstərir özünü. Bəli, onun daxilinde var idi bəli, artık. Yani bəli. İnsan bir günün içinde yolunu azmır ki. Bəli. İnsan, Könül xanım özü dedi bu saat, qeyd elədi. İnsan bir günün içinde değişilmir. Bir günün içinde karar verir. Məsələn, mən filankəsi öldürəcəyim, Allah göstərməsin. Bunun içinde... Ona hazırlık gedir, o deyir ki bu sözü işlədir. Biz elbette yani belə dost arası qonşuluqda filan da deyir, mən səni öldürəcəyim. Amma əslində qalsa bunun içində nəsə var. Bu daxilində nəsə var ki bunu tərpədir. Bəli. Yəni bu megapolislər insanı bəli, çox dəyişir. Bəli, düzdür. Könül xanım buyurun. Salamlayıram hər kəsi. Deyir sizi qonşu deyirlər ki öldürəcəm. Mən belə düşünürəm. Baxırıq da, yəni verilişlərdən, haradasa da ki, görürük ki, o sakit, özünə qapanıq insanlar birdən-birə o addımları atır. Yəni, deyən insanlar, dildə deyən insanlar ki, mən öldürəcəm, o addımı atmırlar. Bunlar sözdə elə bil ki, özlərini, öz ailələrindəki yəni davada, yəni nəsədə ki, hə, öldürəcəm. Amma elə bir sakit insanlar olur ki, evdə. Və birə-birə öldürəndə deyirsən ki, bu insandan gözləməzdik. Bu qədər. Demək, Yaqub müəllim, sizə müraciət olunmuşdu Göyçaydan. Bizə Göyçay rayonundan müraciət edibdi. Rəsmiyyə xanım buradadır. Övladı müalicə olunmalıdır. 7000 məbləğ deyilib həkimlər tərəfindən. Hesab kodu... Nəzərova Rəsmiyyə xanım. Bəli, buradadır. Zəhmət olmasa hesab kodunu göstərin. Nəzərova Rəsmiyyə xanım. Bizim könüllülərimiz Vasif Nəsirov müğənnimiz hazırda oradadır. Xoş gəlmişsiniz siz də Vasif müəllim, sonra Ruslan müəllim Əkbər. Ümumiyyətlə bizim könüllülərimiz artıq biz ki 50 mini keçibdir Könül xanım. Xəbəriniz var? Artıq 22 min, 28 min, 35 min deyir. 50 mini keçibdir. Şükürlər olsun bütün bölgələrdə və sayılıb seçilən insanlarımızdır həqiqətən. Bizə könüllü qoşulan insanlar, bizə könüllü yardım edən insanlar. Hətta keçən səfər bir aksiya oldu bizdə, Könül xanım bilir. Bir gəncə cehizlik, hətta birinci Vasif müəllimgil əl yetirdilər. Sağ olsunlar. Bax belə, Yaqub müəllim, siz yaxınlaşın onda, sizin müraciətçidir. Bir də desin, təqdim eləsin. Çünki deyəsən, tələsirsiniz xanım, ha? Ha, buyurun. Göyçay rayonu Hacal kənd sakini Nəzərova Rəsmiyyə əli qızı. Oğlum Nəzərov Rəhman Ehtibar oğlu serebral iflic xəstəliyindən əziyyət çəkir, qüsuru yeriməsidir. Həkimlər 9 ildə icazə vermirlər də əməliyyatına. İndi deyirlər ki, yəni həkimlərin bildirdiyinə görə əməliyyatı 7000 pul tutacaqdı əməliyyatı və diaqnozları yeriməz, ayaqlarından əməliyyat olunacaq. Bakıda, yəni Azərbaycanımızda mümkündür. İmkanlı şəxslərdən xahiş edirəm, artıq dərəcədə çox xahiş edirəm. Ən azından oğlum yerisin, məktəbə keçsin, xahiş edirəm. Yardım eləsinlər, gücü çatanla hərə 1 manat, 5 manat, 7 manat, hamısı mənə puldur. Bu Rəhmanın əməliyyatı baş düzdür. Çox xoş edirəm. 9 il əzab çəkirəm. Doqquz ildə demək olar ki, dil açandan hər gün soruşub, ana mən nə vaxt yeriyəcəm. Deyir, anam, mən hava həm yaşıtlarım kimi gəlib məktəbə gedəcəm. Bacısı hər gün sual verir, anam. Rəhmanın sinif yoldaşları məktəbə gedir. Biz mənim qardaşım hava əlimdən tutub məktəbə gedəcək. Çox-çox artıq tərəcə xarş edirəm imkanlı şəxslərdən. Rəhmana yardım eləsinlər. Çox xarş edirəm. İdarə
eylesin. Hiç olmadı. Acanla gidip çöreğini götürüp yesin. Mektebine gitsin. Boynu büküdür. Hem yaşıtlarına bakmasın. Alıp kucağımı mektebe aparım ki bu hiç olmadı belki ilerle atat değildi. Ama diyorum olmur mümkündür. Hekimler deyip ameliyat olunsa çok ümit var ki Rehman'ın ayakları açılacak yeriyecekti. Öyle suallar verir ki atası deyir ayağlarına gayrım bu ne kadar kismetli Rehman'ın yanı özünden ağır yükü var boynunda. Çok hoş edilirim insanlardan kömek eylesinler, yardım eylesinler. Allah'a her televizyada dini dinlen nesil gösterende el açır Allah'a deyir. Ay Allah sen bana kömek ol yeriyim. Ben de çok sağ ol bana davet eylesine göre acımam. Teşekkür ederim. Minnettarım. Ben bir böyle bir söz deyim. Bayağı, bu bazı konsertler teşkil olunur da. Könül xanım da bəzən bu konsertlərdə iştirak eləyibdi, bərabər bir konsertlərdə iştirak eləmişik, çox sayılı bizim biz xeyriyyə konsertlərimiz olubdu. Yəni orada bir sayılı bir çox müğənnilər iştirak eləyibdi. Yəni bizim orada elədiyimiz xeyriyyə konsertləri, yəni belənci həqiqətən uşaqlar çox olubdu. Yəni bunu Könül xanım da özü təsdiqləyər ki, çox olubdu biz belə uşaqlarla qarşılaşmışıq. Ora yığılan nə vacib, ora gələn insanlar, konsertdə iştirak eləyən insanlar, ora yığılan hər hansı bir nə vacib pul. Yani hemen insanlara, yani kime ki desteği olacak, hemen insanlara çatır. Kömek məqsədiyle, yani biz bunları təşkil edirik, iştirak edirik. Yani biz, bir de belə deyim, Azərbaycan çok imkanlı, xeyrixah insanlar var. Yani üst tutup, yani ben de şahsen deyirəm, yani desteği olağın. Həqiqətən desteği olan. Çünkü inşallah, inşallah. Çok güzel olar inşallah. Alkışlayırım, nəsə alkışlayırım. Bunu eləmək olar, biz çok görmüşük. Mənə elə gəl ki, bu yola da biz başvurub. Öz dəstəyimizi əsirgəməyəyim. Ümumiyyətlə bir də elə bir xeyriyyə təşkilatçılığı edin və belə bir ailələrə yardım edin. Könül xanım. Hətta hərə bir manatdan da. Bəli, o da bir gözəl bir şeydir. Təbii ki, biz damlaya, özümüz damlaya gömülür. Çox önəmişik. Buğarni də olsaq, yəni iştirak eləsək də, onları əyləndirsək də, şənləndirsək, öz dəstəyimizi əsirgəməmişik. Hər bir müğənni, hər bir insanlar, yəni ora gələn dəstək, yığılan nəvə, bir manat da bunlar üçün gözəl bir köməkdir. Əlbəttə ki. Bunu biz inşallah. Elimizden gelen şey nəsə eləmək olar. İnşallah, inşallah. Rasim müəllim deyir.